Bu gün istər pandemiya qarşı mübarizə, bəhərin sağlamlığının mühafizəsi, istərsə də pandemiyanın iqtisadiyyata və sosial rifaha mənfi təsirlərinin azaldılması sahəsində Azərbaycanın uğurlu iş təcrübəsi Ümumdünya Səhiyyə Təşkilatı və digər mötəbər beynəlxalq qurumlar tərəfindən yüksək qiymətləndirilir və bir nümunə kimi qəbul olunur. Ölkəmizin pandemiya ilə mübarizədə təşəbbüsləri, təsirli tədbirləri başqa dövlətlər tərəfindən də tətbiq edilir. Məşğulluq imkanlarının artırılması üçün Dövlət Başçısı tapşırığına əsasən ödənişli ictimai iş yerlərinin sayı artırılıb. Aprel ayından bu günə kimi Sumqayıtda 4000 ictimai iş yeri yaradılıb. 2286 nəfər artıq işlə təmin olunub. 1714 iş yeri boşdur və qəbul davam etdirilir. İşlə təmin olunanlardan 332 nəfərlə daimi müqavilə imzalanıb. Koronavirus pandemiyasına qarşı mübarizə əhalinin sağlamlığının mühafizəsi sahəsində uğurlu iş təcrübəsi ilə seçilən Azərbaycan eyni zamanda indiki çətin dövrdə də sosial dövlət olaraq çox istiqamətli dəstək proqramları reallaşdırır. Yeni növ koronavirus infeksiyasının dünya ölkələrini kəskin böhran və itkilərlə, sosial iqtisadi problemlərlə üz-üzə qoyduğu son dövrlər dövlətlər üçün ciddi bir sınağa çevrilib. Hətta inkişaf etmiş ölkələrdə pandemiyə qurbanların sayının minlərlə olduğu, böhranın çıxılmaz vəziyyət yarattdığı indiki çətin və mürəkkəb dövrdə Azərbaycan bu ağır sınaqdan uğurla çıxmaqdadır. Prezident İlham Əliyevin rəhbərliyi və uzaqgörən siyasətinin nəticəsində ötən dövrdə bütün istiqamətlərdə yaradılmış güclü iqtisadi potensial, xüsusilə müasir səhiyyə sistemi, peşəkar tibbi personal, eyni zamanda dövlət başçısının qəbul etdiyi operativ qərarlar, biz birlikdə güclüyü dəviz ətrafında qısa müddətdə pandemiyaya qarşı yaranan güclü milli həmrəylik hərəkəti respublikaya bu qlobal böhranı uğurla addlayıb keçməyə imkan verir.